doğrudan da köhnə xalçalara biraz çətindir. Çətindir yaxınlar. Ona görə ki köhnə xalçalar bu artıq doğrudan da ənənədir. Yəni onlar özüm mən də deyə bilmirəm artıq. Orada mənim ənənəm orada başlayıb. Kim üçün antik dekor, kim üçün sadəcə məişət əşyası olan Azərbaycan xalçaları Faiq Əhmədin əllərində tam fərqli görkəm alır. Postmodern əsərə çevrilir. İllərdir yenilik qəbul etməyən Azərbaycan xalçaları üzərində ilk sınağı edəndi Faiq Əhməd. Belə bir konkret bir demək olmur ki, oturdum, fikirləşdim ki, hə, belə bir şeydir. Yəni, bu yavaş-yavaş etaplarla gələn bir şeydir. Hansısa bir şəxsi maraqlarım var idi, başqa demək, xalçalı deyil idi. Hansısa bir simvollarda rum deyilən bir şey var, yəni ki, Avropa rumları. Onları, deməli, onları sadəcə maraqlanırdım, oxuyurdum vaxtda. Sonra gördüm ki, məhz Azərbaycan xalçalarında çox oxşar simvollar tapırdım. Yavaş-yavaş hansısa bir konsepsiya başladı yaranmağa. Bir izəyə gəldi, sonra hansısa bir eksperimentlər və s. Yəni, bu belə bir etaplarla gələn bir şeydir. Rəssam ideyalarını köhnə Azərbaycan xalçaları üzərində reallaşdırmır. Həmin xalçaların naxışları əsasında yeni eskizlər hazırlayır, yeni xalçalar toxutdurur. Onun bu ideyasına əhsən deyən də olur, gülən də. Hətta eskiz əlində xalça toxuyanlara üz tutanda onu evindən qovan da olub. Gülürdülər. Sonra bir xeyli axı yəni gözlədilər, baxdılar. Yəni burada bir neçə məndə eskizi gətirmişdim, belə bilmirdim ki, düzəltmək olar bunu yoxsa sadəcə soruşmuşam belə bir şey eləmək olar yoxsa yox. Yəqin ki, fikirləşdilər dəlidir kimisə, yəni gəlib sadəcə olaraq göstərir, nəsə ki, belə şey eləmək olar. Xalçalarına olan münasibət bəzən məyus edib onu, bəzən fərəhləndirib, bəzən də güldürüb. Bir dəfə mən bunu göndərmişdim, bir dənə hansısa bir jurnala göndərmişdim, onlar çap edirlər mənim haqqımda. Onlar yazdılar ki, bütün işləriniz gəldi, bir dənə işiniz, yəni ki, tam gəlməyə, yəni ki, onlar bilərək ki, mənim işlərim dəyişilmiş xalçalardır, onlar da başa düşmədilər ki, bu xalça özü belədir, yəni ki, əslində. Başa düşmədilər ki, bu xalçanın özü, yəni ki, bu piksel formasında. Bunlar elə bilir ki, tam yükləməyib, göndərdiyim şəkilini tam yükləməyib, onu da xarş edilir ki, bir də göndəm. Mən də yazdım ki, yəni, bu artıq belə bir şeydir. Xalçanın üstündə elə ki, şiş kimi düzəltmişdim, elə ki, doğrudan da oxşuyurdu ki, elə ki, o üstü qalxıb belə. Bir yaşlı bir kolleksioner də yaxınlaşdı. Hə, bu mənə daha çox xoşuma gəlir. Yaxınlaşdım, elə mən də ona bir yerdə yaxınlaşdım. Bu da yaxınlaşa elə bildi ki, əl vurmaq istəyirdi. Elə bildi ki, doğrudan da burada nəsə bir şey var. Qıraqdan doğrudan da çox real şey görsənir, də belə. Mənim və yaxud da başqa bir rəssam, hansısa incəsənət əsəri, hansısa bir, yəni nifrət hissi, fərqi yoxdur. Mütləq deyil ki, incəsənət mütləq gözəl olmalı deyil. Hansısa bir his yaradırsa insan, hansısa bir reaksiya yaradırsa, deməli, bu artıq yaxşıdır. Yəni ki, hansı deməli, rəssam öz istədiyini və yaxud nəsə çatdıra, hansı bu enerjini öz əsərindən çatdıra bilir insanlara. İndi də Faiq Əhmədin əsərləri bir mənalı qarşılanmır. Onu klassik Azərbaycan xalçalarına xələl gətirməkdə suçlayanlar da var. Bununla belə bu xalçalar artıq dünyaya da səs salıb. 2007-ci ildə Azərbaycanı 52-ci Venesiya Bienalisində məhz bu xalçalar təmsil edib. Bakı ilə yanaşı Berlin, Dresden, London, Moskvada da sərgilənib bu xalçalar. Mənim hansısa bir mesajım yoxdur. Yəni, bir konkret nəsə deyim ki, mən çatdırmaq istəyirəm insanlara belə bir şey yox. Belə bir şey yoxdur. Amma ki, bu daha çox mənə maraqlı reaksiyalar görmək. Mənim elədiklərim bəlkə də, ona görə ki, bu özümün içində, daxilimdə baş verən bir şeylər. Hansısa məndə sözsüz ki, insan kimi konservativ bir şeylər var. Və mənim xoşuma gəlir onları dağıtmaq və maraqlı ki, insanlar onu özlərində reaksiya verəcəkmi onlara, yəni onların özündə dağıtmağa hansısa bir şeyləri alınacaqmı, yoxsa yox, yəni belə bir şeydir. Bu gildi. Faiq Əhməd Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında heykəltaraşlıq üzrə təhsil alıb. Heykəltaraşlıqla da məşğuldur, amma 2000-ci ildən 18 yaşından xalçaya maraq göstərib. Yaratdığı xalçaları daha çox hədiyə etməyə xoşlayır, amma həm də satılır bu sənət əsərləri. Dəqiq qiymət açıqlamasa da, rəssamın dediyinə görə söhbət 10 min manatdan da yüksək məbləqdən gedir. Hər xalçanın sayı da məhduddur, cəmi 3 ədəd. İndi daha yeni ideyanın üzərində çalışır. Öz dili ilə desək, daha beyinlərə yox, qəlblərə təsir etmək istəyir. Yeni proyekt hazırlamalıyam. Tamam yeni bir konsept, tamam bir yeni ideyalar. O da Azərbaycanın və Azərbaycan vizual incə sənətinə aiddir. Yəni, oradan dəyərləmişəm. Bu daha dərin getdim biraz da. Yəni, bundan qabaq, yəni, beyində hansısa bir konflikt yaradırsa işlər, yəni, bu qəbul olunur, yoxsa yox. Amma bundan sonra emosional.
təsir olmalıdır.